Bəzi feillər, bir neçə feil var ki, onlar həm être-lı ola bilir, həm avoir-lı ola bilir. Les verbes de type arriver, partir, habituellement utilisés avec être, se construisent avec avoir quand ils ont un complément d'objet direct. Yəni, bayaq yuxarıda göstərdiyimiz feillər var idi bundan əvvəlki səhifədə. Həmin feillər, yəni o deplasman, les verbes de deplasman dedikdə, yer dəyişmə feilləri. Həmin feilləri biz avoir-la da görə bilərik. Nə zaman ola bilər avoir-la görmək? Əgər obje direkt, komplement obje direkt tamamlıqdır, vasitəsiz tamamlıqdır. Yəni direkt nədir? Birbaşa, direct. Yəni ondan sonra sözün olmur. Əgər həmin tamamlıqlarla işlənirsə, o zaman avoir-la olacaq. Yox, əgər birbaşa, yəni həmin tamamlıqlarsız işlənirsə, onda être-la olacaq. Məsələn, gəlin nümunədə baxaq, daha yaxşı başa düşərsiniz. Sans complément d'objet direct. Yəni burada işlənmir də, complément objet direct. Onda être-la olur. Məsələn, deyirsən, il est sorti dans la rue. O küçəyə çıxdı. Yəni özü çıxdı. Bundan sonra heç bir tamamlıq işlənmir. Çıxdı küçəyə. Yəni daha doğrusu vasitəsiz tamamlıq işlənmir də. Yəni birbaşa tamamlıq işlənmir burada. Yəni nəyi sualına cavab vermir. Il est sorti dans la rue. Küçəyə çıxdı. Amma qarşı tərəfinə baxaq. Avec complément d'objet direct. Burada artıq vasitəli tamamlıq var. Yəni nəyi sualına cavab verir. Onda avoir-la olur. Il a sorti le chien. O iti çıxartdı. Deməli, birinci tərəfdə nəyi sualına cavab verə bilmir. Belə nəyi sualına bunu ayıra bilərsiniz. O özü çıxdı küçəyə, amma burada il a sorti le chien. Yəni sortir feili iki mənada işləndi gördüyünüz kimi. Özü çıxmaq, çıxmaq və çıxartmaq kimi gedir. Sonra nous sommes rentrés tôt. Biz tez qayıtdıq. Nous sommes rentrés tôt. Burada da yəni biz qayıtdıq. Yəni nəyi sualını vermək olmur burada. Nous avons rentré la voiture. Biz burada deyirik ki, biz maşını qaytardıq. Ona görə avoir-la olur. Avoir-la olanda deməli nəyi sualını verə bilirik passé compositdə. Maşını geri qaytardıq mənasında. Nəyi qaytardıq? D'accord. Və bilirsiniz ki, avoir-la heç bir uzlaşma olmur. Görürsünüz, ona görə ikinci tərəflərdə, yəni avoir olan sağ tərəfdə heç bir uzlaşma görmürük. Ils sont passés devant la banque. Onlar bankın qarşısından keçdilər. Yəni burada être-la olub, ona görə də cəmdədir və es qəbul edib. Uzlaşma mütləq var. Biz bankın qarşısına keçdik. Ils ont passé de bonnes vacances. Onlar yaxşı tətil keçirdilər. Nəyi keçirdilər? Yaxşı tətil, yəni de bonnes vacances nəyi sualına cavab verir? Elle est descendue à la cave. O zirzəmiyə düşdü, özü düşdü. Elle est descendue. Görürsünüz, uzlaşıb yenə, axırında ö var. Amma elle est descendue la poubelle. Poubelle zibil qabıdır. O zibil qabını düşürtdü. Yəni nəyi düşürtdü zibil qabını? Burada da bunu belə yəni ayırmaq olar ki, düşürtdü. D'accord. Je suis montée à pied. Mən piyada qalxdım. Özüm qalxdım da. J'ai monté l'escalier. Yəni pilləkəni qalxdım. Burada nəyi qalxdım? Yəni belə bir şey demək olar. Burada da görürsüz, nəyi bundan sonra tamamlıq işlənib. Yəni nəyi sualına cavab verən tamamlıq. J'ai monté l'escalier, avoir-la olub artıq. Je suis retourné au bureau. Mən ofisə qayıtdım, özüm qayıtdım. Amma j'ai retourné le matelas. Matelas döşəyə deyilir, yataqda, çarpayıda olan döşəyə deyilir də. Yəni burada retourné çevirmək mənasında gedir. Çevirdim. Döşəyi çevirdim. Nəyi? Yenə də nəyi sualını verə bilirik. Amma birinci tərəfdə je suis retourné oldu. Özüm qayıtdım. Və kişi cinsində olduğuna görə uzlaşma yoxdur burada. Deməli, belə oldu. Être və bir neçə feil var ki, sortir, rentrer, passer, descendre, monter, retourner. Bu feillər həm être-la görə bilərsiniz, həm avoir-la. Bu zaman baxmalısınız. Əgər feildən sonra tamamlıq varsa, d'objet direct varsa, yəni nəyi sualına cavab verən bir isim varsa, onda avoir-la olacaq. Avoir-la nəyi sualını verə bilirik. Amma être-la nəyi sualını verə bilmirik. Bunu belə yadda saxlaya bilərsiniz və pronominal feillər uzlaşır. Uzlaşmaya diqqət etmək lazımdır. D'accord. Tournez la page. La page 190. L'accord des parties passées. Parti passé-nin uzlaşması, accord uzlaşmadır. Yəni cinsə və kəmiyyətə görə uzlaşmasıdır. Avec être köməkçi feili ilə le parti passé s'accorde avec le sujet.
mübtəda ilə uzlaşır. Être feili ilə olanda parti passé, yəni məsələn parti yazılıb, mübtəda ilə uzlaşır. Yəni il kişi cinsindədirsə il est parti. Burada heç bir uzlaşma olmadı. Amma el qadın cinsində olduğuna elə parti sonda ö əlavə olundu. Ils sont partis s əlavə olundu sonuna. Onlar yola düşdülər. Qadın cinsində isə elles sont partis es əlavə olundu. Yəni qadın olduğuna görə ö, cəmdə olduğuna görə s əlavə olundu. Eləcə də bildiniz ki, pronominal feillər də être-lə olur. Ona görə də il s'est couché. Yəni burada kişi cinsində il s'est couché, amma qadında il s'est couché ö gəldi yenə sonuna. Ils se sont rencontrés. Onlar görüşdülər. Burada da s oldu cəmdə olduğuna görə. Ils se sont rencontrés. Burada qadın olduğuna görə ö və cəm olduğuna görə s əlavə olundu. Le parti passé ne s'accorde pas. Uzlaşmır. Nə vaxt? Deməli, uzlaşmayan halı da var. Gəlin baxaq. 3 dənə halda uzlaşmaya bilir. Quand le verbe se construit avec a. Əgər feil, bəzi feillər var ki, bilirsiniz, özündən sonra a sözünüzü tələb eləyir. Məsələn, parler a kimləsə danışmaq deməkdir. Sonra commencer a nəyəsə başlamaqdır. Aider a kömək etmək. Telefone verilib. Telefone a gəlkən kiməsə zəng etmək və s. Bu tip feillər keçmiş zamanda işlənəndə və qarşılıq bildirirsə, onda uzlaşmayacaq. Məsələn, ils se sont parlés. Yəni onlar danışdılar, bir-biri ilə danışdılar. Uzlaşma olmadı. Parler feili a gəlkəndi ona görə. Ils se sont téléphoné. Onlar zəng etdilər, bir-birlərinə zəng etdilər. Telefonu a gəlkən olduğuna görə. Deməli bildiniz, a tələb edən feillər keçmiş zamanda əgər qarşılıq növdədirsə, onda uzlaşma olmayacaq. Sonra bayaqki məsələ, bir də bunun daha bir geniş versiyasıdır. Pronominal feillərdən sonra quand le verbe est suivi d'un complément d'objet direct. Direct bildiniz ki, yəni birbaşa əvəzlikdə nəyi sualına cavab verən vasitəsiz əvəzliyə deyilir. Elle se lavait, yuyundu deməkdir. O yuyundu, yəni öz-özünə yuyundu. Amma ola bilər ki, fransızda belə də işlənir. Elle se lavait les mains. Les mains, yəni o əllərini yudu deyəndə də les mains işlənir və söylə işlənir. Pronominal feil kimi götürülür. Yəni məntiqi də məncə məntiqi bundan ibarətdir ki, yəni özü öz əllərini yudu. Ona görə yenə söylə işlənir. Elle se lavait les mains. Burada da uzlaşma olmur. Əgər burada gördünüz ki, yəni yudu əllərini, yenə də objet direkt var. Yəni nəyi yudu? Əllərini yudu. O zaman belə olduğuna görə burada uzlaşma olmayacaq. Əgər görsəz ki, pronominal feildən sonra tamamlıq gəlir, nəyi sualına cavab verən tamamlıq gəlir, birbaşa tamamlıq deyirik də buna, onda uzlaşma eləmirsiniz. Amma elle s'est coupée, yəni o kəsdi də, harasınınsa kəsdi, əlini və s. Elle s'est coupée. Amma elle s'est coupée le doigt, artıq burada var, barmağını kəsdi. Barmağını kəsdi sözü, nəyi kəsdi sözü varsa, o sual verə bilirsə, onda uzlaşma olmayacaq. Və bir də fe'lə olan ifadələrdə, konstruksiyalarda uzlaşma olmur. Fe' söfəqdir. Burada söfəqlə veriblər. Söfəqlə olanda, yəni bir şey sanki məchul növ kimi də, pasiv kimi götürülür. Yəni olundu mənasında gedir. Elle s'est fait mal. Yəni başqası tərəfindən. Elle s'est fait mal. Yəni ona ağrı verildi. Ağrılı oldu sanki mənasında gedir. Yəni pis oldu mənasında. Elle s'est fait opérer. O əməliyyat olundu. Yəni ona əməliyyat olundu kimi gedir. Burada da uzlaşma olmayacaq. Deməli, söfəq birlikdə görəndə söfəq konstruksiyasında onda uzlaşma eləmirik. Bir də yadımıza salaq ki, a tələb edən feillərdə uzlaşma olmur. Əgər pronominal feil və ondan sonra birbaşa tamamlıq varsa, yəni nəyi sualına cavab verən tamamlıq varsa uzlaşma olmur. Bir də söfəq ifadəsi ilə olan cümlə görəndə orada olmur, uzlaşma olmayacaq. Avec avoir, le parti ne s'accorde pas avec le sujet. Avoir-la bildiniz ki, uzlaşma olmur. Il a mangé, o yedi, elle a mangé, qadında da eyni olur. Ils ont mangé, cəmdə də eyni olur.
Le parti s'accorde avec le complément d'objet direct s'il est placé avant, c'est-à-dire quand on connaît son genre et son nombre. Deməli, avoir-la dedik ki, uzlaşma olmur. Yalnız nə vaxt uzlaşma ola bilər, bu hala baxaq. Əgər, gəlin bir dənə cümlə üzərində götürək. Birinci halda je n'accorde pas deyilir, yəni uzlaşdırmırıq. J'ai acheté des fleurs, mən gül aldım. Bu zaman mən aldım nəyi? Gülü deyirik də. Bu zaman o tamamlıq, nəyi sualını cavab verən tamamlıq, vasitəsiz tamamlıq bu feildən sonra gəlir. Participasiyadan daha doğrusu sonra gəldi. Gülü aldım, gülü belə çıxır da. Və yaxud da invité les voisins, mən qonşuları dəvət etdim. Burada da participasiyadan sonra gəlibdir tamamlıq. Amma elə ola bilər ki, cümlələrdə participasiya, daha doğrusu bu tamamlıq participasiyadan əvvəl gələ bilər. Məsələn, j'ai acheté des fleurs, gülləri aldım. Regarde les fleurs que j'ai acheté. Güllərə bax, hansıları ki mən almışam. Görürsünüz, j'ai acheté buradadır. Ondan əvvəl gülləri var. Güllərə bax, hansını ki mən almışam. Acheté, gül sözü qadın cinsindədir, une fleur-dür və cəmdədir, le olub. Ona görə acheté aksant aigu ilə bitir də, participasiya formada. Onun axırına bir dənə ö qoyduq, çünki cəmdədir və ö qoyduq, çünki feminəndədir və s qoyduq, pluriydədir. D'accord? J'ai invité les voisins, qonaqları dəvət etdim. Je les ai invités hier. Burada da mən onları dünən dəvət etdim. Onları oldu. Yenə kimi, nəyi sualını verə bildik. Kimi dəvət etdim. Yəni, yenə participasiyadan əvvəl gəldiyinə görə bu tamamlıq deyək də, komplement objet direct. Ondan əvvəl gəldiyinə görə yenə də uzlaşma oldu. Onları dediyimizə görə le cəm bildirirdi. Ona görə invitənin sonuna bir dənə s qoyduq. Bir ümumiləşdirmə deyək. Əgər komplement objet direct, yəni nəyi sualına cavab verən tamamlıq participasiyadan əvvəl gələndə bu zaman uzlaşma olur. Cinsə və kəmiyyətə görə qadındırsa ö gələcək participasiyanın sonuna, acheté-dəki kimi və cəmdədirsə s gələcək. Amma bu komplement objet direct, birbaşa tamamlıq participasiyadan sonra gəlirsə, onda artıq heç bir uzlaşma olmayacaq. Adi formada olacaq. D'accord. Və T və S-lə olan participasiyalarda, yəni S-lə bitən participasiyalarda uzlaşma olanda qadın cinsindədirsə, onda sonuna ö əlavə olunur da və o zaman tələffüz dəyişir. Məsələn, j'ai ouvert la porte. Burada adi cümlədir. Mən qapını açdım. La porte, nəyi açdım? Bu participasiyadan sonra gəlib. Amma desək ki, onu açdım, artıq participasiyadan əvvəl gələndə uzlaşacaq. Je l'ai ouvert. Qadın cinsində qapı sözü la porte olduğuna görə qadın cinsindədir də. Sonuna ö gəlir. Bu da ona gətirib çıxar ki, t tələffüz olunur. Je l'ai ouvert. La robe que j'ai mise est froissée. Yəni don, hansını ki mən geymişəm, yəni geyindiyim don, froissée qırışdır, qırış. Yəni ütüsüz kimi. Burada da la robe əvvəldə gəlib, participasiyadan, j'ai mis-dən əvvəl gəlib. Ona görə onunla uzlaşıb, sonuna ö əlavə olundu.